Sırada natəmiz çimərliklərlə bağlı sujetimiz var. Çimərliklərin, xüsusilə ictimai çimərliklərdən söhbət gedir burada. İctimai çimərliklərin ətrafının çirkləndirilməsi, vətəndaşlar tərəfindən və yaxud da ora kim nəzarət etməlidir? Ümumiyyətlə, ictimai çimərlik olsa da, pulsuz olsa da ora bir nəzarət olmalıdır. O çirkabları, zirzibili kim yığışdırmalıdır? Kimin məsuliyyətindədir bu? Bu məsələni araşdırıb Mürvət və nəticəsi sujetdə. Girişdə pul tələb edilməyən, nəzarət olunmayan, sadə dilə desək, hər kəsin gəlib çimə biləcəyi çıx çimərliyinin bir hissəsindəyik. Amma burada təmizlik məsələsi heç də ürəkan deyil. Hamıda olmasa bəzi insanlar nəyi gəldi, necə gəldi yerə atırlar. Hər an öz qabiliyyəti qanacağı var da. Nəfər o qabiliyyəti varsa, o cürlə də hərəkət edir. Harada ki, nəzarət yoxdur, ora püskündə olur. Çimərlik var idi, sovet vaxtı, pulsuz idi də, hər şeydə tərtəmiz idi, onda necə olurdu? Mənim uşağım orada keçib, indi gəlmişəm bura. Atanlar olur da, indi, amma indi təmizləyənlər də var. Təmizləyən var, başa düşdüm. Bəs insan özü niyə yaratır? Təklik hallarda olar o. Onlar kimlərdir? Elə anlaşı olmayanlar. Tüm kişi yitumu tökür yerə. Külək qaldırdı, o kimisə gözünə vurdu, kişi kəs elədi. Kimdir taksikar? Dici külək. Sən tökməsin, külək onu qaldırmaz axı. Bir sözbədə insanların özündədir. Evi necə biləmirsən? Çünki yaşayırsan. Oran necə bilirsən? İstirahat edirsən də. Necə bilirsən? Bir qarış torpağı görsün, istirahat edirsən. Bəzən görür ki, biz bu qarpızı yiyirlər. Bəzi adamlara, sizi demirəm. Qabığın yerə atırlar. Əslində qabı yığılmalıdır, zibil yığılmalıdırsa, bu ilə də operasiya belədir bir şey, dürüst deməli. Təmizlik lazımdır. Bəs niyə bunun əksini görürük əksərallarda? O baxır insanların öz mədəniyyətinə. Kimsə gəlir, biz mənimizi burada yer təmizləsdik. Biz baxırıq ki, girişi pulsuz çimərlikdir də, daha doğrusu nəzarət olmayan çimərlikdir. Nəzarət olmalıdırsa, zibil yaratılmalıdırmı? Xeyr, yenə də özümüz təmizləməliyik. Təmiz olmalıdır, əlbəttə. Təmiz olmalıdır, hər gün məsələn buradan təmizlənməlidir. İşçiləri olmalıdır, təmizləməlidir. Əgər buradan pul yığırlarsa, buradan təmizləməlidir. Hər bir ərazi bu və ya digər icra hökuməti ya da bələdiyyənin ayağındadır. Bir dənə boş ərazi tapa bilməsələr. Gedib söyün ki, orada bir dənə mağazını açıram, o qədər sənə meydan oxuyacaqlar. Bu qədər pul ver, aç. Ancaq təmizləməyə halları yoxdur. Onlar da qara cəmaat kimi örgənliblər zibilləşdirməyə, ancaq yığışdırmağa örgənliblər. Məsələ ilə bağlı Səbail bələdiyyəsinə getdik. Qurumdan bildirildi ki, Şıx çimərliyindəki nəzarətsiz ərazinin təmizliyinə Səbail rayonu Mənzil Kommunal Təsərrüfat Birliyi cavabdehdi. Eləməyib tənbəllik, adı çəkilən quruma da baş çəkdik. Səbail rayon Mənzil Kommunal Təsərrüfat Birliyinin rəisi Elçin Həsənov isə əksini dedi. Bələdiyyə deyir ki, siz deyil. Amma siz deyirsiniz ki, mənlik deyil. Bəs kimlikdir? Dövlət qurumlarının ümumiyyətlə bir aidiyyəti yoxdur da. Dövlət qurumu ancaq ictimai birləşə biz cavabdehdik. Orada bir nöqsan tutur, mən onu başımdan cavabdehdim. Beləcə, Şıx çimərliyindəki dəniz sahilini hansı qurumun təmizləməsi sual olaraq qaldı. Ümid isə ərazidə obyekt işlədənlərədir. Çimərliyə gələnlərdən qazandıqları böyük pullardan bir az ayırıb, işçi tutub dəniz sahilini də təmiz saxlasalar yaxşı olar. Yenə də ümid qalır vətəndaşlara. O qurum deyir, bizlik deyil, bu qurum deyil, bu filan kəs, filan quruma tabidir. Bu bizlik deyil deyəndə başqa bir qurumun adını çəkmək lazımdır. Çünki bu bizlik deyil. Məsələn, desələr ki, bu studiyanın təmizliyi məsələsi, gəlib mənə desələr, mən deyirəm ki, valla mən burada gəlib verilişi aparıram, amma təmizlik məsələsi mənlik deyil, buna Güləndam xanım baxır. Məsələn. Axı bilirəm mən burada işləyirəmsə, bilirəm də, bu ərazidəyəmsə, mən bilirəm ki, burada kim nə işə baxır. Görünür, bir-birlərini ayağa vermək istəmirlər ki, deyərəm, filan kəs baxır, onlar da deyər ki, niyə bizim adımızı verdiniz? Ya bilmirəm, nədir bu bir-birinin üstünə atmaq ənənəsi? Birinin adını verdik deyəndə, o ərazidən kim cavab deyirsə, həmin qurumlar baxmalıdır da. Mən gedib təmizləyən şey deyil ki, lazımdırsa gəlib təmizləyərəm, əlimə yapışmaz. İşim olsa onu eləyərəm. Bir maraqlanın, sizlik deyil o əraziyə cavabdeh qurumlarsınız. Bir maraqlanın da ki, nə məsələdir? Niyə təmizləyən yoxdur? Niyə baxan yoxdur? Bir axtarın, tapın. Biz axtarmırıq. Siz də qapı-qapı düşün, görün. Bura kim baxmalıdır? Niyə baxmır? Yox, lazım deyil axı onlara. Bir çıxın da o oturduğunuz yerdən qalxın.